Bizim ay Zaur gözəl modellərin əhatəsində kameramıza düşdü. Zaur hara, modellər hara demeyin. Çünki tezliklə Zaur'u tamamilə fərqli bir formatda yeni proqramda görəcəksiniz. Nə proqramı? Onu izləsək biləcəksiniz. Zaur Kemal'dan şok görüntülər. Zaur modelliyə başladı. Məşhur aparıcı aparıcılıqdan əl çəkəcək. Az sonra. Aparıcı Zaur Kemal'ı fərqli bir tərzdə modellərin arasında görüntülədik. Zaur'u modellərin sırasında görmək sənətçiləri də təəccübləndirdi. Bəs görəsən Zaur'u model kimi bəyəndilər? Hoşuma gəldi, paltarları nümayiş elətdirirdi. Yolu açıq olsun, əgər bu yolda modellik eləmək istəyirsə, yolu açıq olsun. Yo, Zaur elə, Zaur'un fakturası, yəni görünüşü elə manikendir. Maşallah, boy buxun yerindədir. Ona görə də Zaur'a yaraşdı, yəni manikenliyi Zaur'a çox yaraşdı. Yaxşı. Ümumiyyətlə, həmişə geyiminə, keciminə fikir verəndir. Mənə belə gəl ki, yəni görünüşü də yaxşı olduğuna görə oxşatdım. Gözəl idi, maraqlı idi, yaraşırdı. Çünki Zaur'un çox gözəl qaməti var. Əsl maniken qamətlidir. Təbii ki, maraqlıdır, qeyri-adi görsəndir. Əslində o veriliş aparanda onda o həm boy var, Allah ona boyu veribdir. Həm də belə duruşu var, yəni qaməti çox yaxşıdır. Modelliyə yaraşır, maniken kimi məncə alınacaq. Hətta deyim ki, burada bizim modellərimiz var, onlardan geri qalmırdı. Hətta onlardan çox gözəl görünürdü, qəşək görünürdü. Yəni bu mənim xüsusi olaraq o fikrimdir. Deyəsən, Zaur aparıcılıqdan əl çəkmək istəyir. Bəs görəsən, müğəndilər məşhur Ay Zaurun aparıcılıqdan getməyini necə qarşıladı? Aparıcı kimi də yaxşı aparıcı idi. Yəni, o danışıq tərzi belə çox interesli, maraqlı idi. Yəni, amma məncə, nə bilim, modellik deyilətdir. Bu elə olsun model, eybi yox. Amma inanıram ki, manikən olmayacaq. Çünki o sənəti aparıcılığına əl çəkmək. Çünki Zaur çox istedatlı və çox sevilən bir aparıcıdır. Mənə gəlir ki, bu sənəti qoyub manikenliyə keçsə biraz düz olmaz. Maniken kimi də qəşəng görünür, amma hər hansı bir sənəti var da. Mən nətər yeni dərzi olum yalandan. Müğənniyəm də, xanəndəyəm, düzdür. Deməli, bu sənətlə məşğul olmalıyam. Yox, onu qəbul edə bilmərəm. Çünki hər kəs Zauru aparıcılıqda sevib. Ay Zaur, nə məsələdir? Burada nə edirsən? Sən hara, buralar hara? Bugün burada əlinin toruna düşmüşəm. Əli deyir ki, sən də bizi kimi yeriyəcəksən. Elçi mənə biraz kömək elədi yerimədə. Hər zaman sənə təhlilin əhatəsində görməyə öyrəşdiyimiz Ay Zauru manikenlərin arasında görəndə çox təəccübləndik. Olmaya, aparıcılıqdan gedirsən. Yo, bu bir proyektdir, proyektə görə bu üzrə modellərin arasındayım. Bu inşallah bizim təzə bir proyektimiz olacaq. Həftədə 5 dəfə efirdə olacaq. Ha, yeri gəlmişkən, yeni imicində sənə çox yaraşıb. Bəyəndik deyə bilərik. Biraz saçımda nəsə, amma da müvəqqəti olacaq. Bir kefirdən sonra yenə də öz imicimə qayıdacaq. Yeni proyektin olacağını bildik. Ancaq proqramda nələr olacağını deyəsən hələ ki, sir saxlayırsan. Rejissor deyib ki, hələ açıqlama verməyək. Heç xanımların da, bəylərin də heç bir o qədər xəbərləri yoxdur. Sürpriz olacaq. Amma maraqlı bir şey olacaq. Deyirik, ay Zaur, gözləyək görək necə olacaq. Bizim məşhur ay Zaurun bundan sonra nələr edəcəyi bizim kimi yəqin sizi də çox maraqlandırır. Amma inanırıq ki, nə olacaqsa yenə də reytingləri qıran, böyük tamaşaçı kütləsi toplayan bir proqram olacaq. Orada ay Zaur varsa, deməli fərqlilik var. İnşallah, mənə gəlir, yerli tamaşaçılar da gözləsin, yaxşı olacaq. Fevral ayının ilk həftəsində efirdə olacaqız. Məşhur Slivki qrupunun üzvü Karina Cox Bakıya gəldi. Müğənni telemagazinə ekskluziv açıqlamalar verdi. Buyurun, Karina Cox'dan maraqlı müsahibə. Снова жду прихода твоего. А часы как будто не идут. Больше нет на свете ничего. Этих затянувшихся минут. Буду я любить тебя всегда. Жизнь свою с тобою
Etki grubundan tanıdığımız Karina Cox Bakı'ya geldi. Ben Karina Cox, Telemagazin'de. Meşhurun özel açıklamaları indi Telemagazin'de. Grupunun tərkibində olanda həm konsertlərlə, həm də özəl tədbirlərə görə Bakıya tez-tez gəlirdi. Mən hər dəfəsində Bakıya daha çox aşıq olurdum. O daim dəyişir, gözəlləşir. İndi isə Bakını heç tanımadım. Sevinirəm ki, yenidən Azərbaycandayam və bu dəfə şəhəri gəzməyə vaxtım olacaq. Məşhurun Bakının hansı təamını bəyəndiyini xəbər aldıq. Düzünü desəm, dəhşət şirniyyat sevənəm. Mənim Bakıdakı mürəbbələr yaman çox xoşuma gəlir. Burada İlk dəfə qarpız, balqabaq və ən bəyəndiyim qoz mürəbbəsini dadmışam. Hələ burada bazara getməyi də düşünürəm. Biraz bazarlıq eləyəcəm. Yeməklərdən söhbət düşmüşkən Karina vegetarian olduğunu da dedi. İlk dəfə 17 yaşımda vegetarian olmağı qərarı aldım. Amma bu barədə bilgilərim az olduğu üçün orqanizmim zəiflədi. Sonra vegetarianlıqla ciddi maraqlandım və əti tərəvəzlərlə düzgün əvəzləməyi öyrəndim. Və artıq 8 ildir ki vegetarianam. Özüm də sağlamam. Təzəcə dünyaya gətirdiyim qızım da sağlamdır. Vegetarianlığa meylim heyvanlara olan sevgimdən yaranıb. Yaxşı, heyvanları sevən Karina insanlara ürəyini açırmı? Bu çətin sual oldu. Düşünürəm ki, insana ürək açmaq çətindir. Kimi etibar elədiyini bilməlisən. Əgər bu yaxın adamındırsa, o zaman olar. İllərlə populyarlığını qoruya bilən Slivki qrupunu düşünüb Karinaya belə bir sual verdik. Kariyerada uğur qazanmaq nədən asılıdır? Uğura çatmaq sənin səbəblərindən asılıdır. Kiçik bir zaman çərçivəsində məşhurlaşmaqdır arzun, ya yaradıcılığınla insanlara yaxşı mənada ismarış göndərməkdir. Bəzi insanlar nəticələrə o qədər bağlanırlar ki, gördükləri hər işi tez başa vurmaq istəyirlər. Belə insanlar uğur qazana bilməz. Bəzi məşhurların sosial şəbəkədə asıllığı olduğu vaxtda görün, Karinanın asıllığı nədir? Ən gözəl asıllıq mənim qızımdır. Mən onu dünyaya gətirdiyim gündən bütün diqqətim, enerjim ona sərf olunur. Mənim üçün həyatda ən böyük qorxu öz yaxınlarım üçün lazımsız olmaqdır. Mən həyatım boyu hamıya kömək eləməyə çalışmışam. Bu həyatım heçə yaşansa doğrudan da pis olaram. Bəlkə bu gülməli səslənəcək, amma mən hüquqşünaslıq oxumuşam. Musiqi təhsilim yoxdur, amma indi peşəmi çox sevirəm. Məşhurluğa baxmayaraq çox ünsiyyətçiləm. Qara eynək giyinən, telefonu əlindən düşməyən biri deyiləm. Tam tərsi. Amma bəzən olur ki, xoşa gəlməz insanlar yaxınlaşır. Onlara sadəcə əhəmiyyət vermirəm. Karina Bakıya konsert proqramı ilə də gəlmək istədiyini dedi. Məmnuniyyətlə Bakıda konsert verərdim. Bu şəhəri, bu tamaşaçıları çox sevirəm. Şərq insanları səmimi, mədəni, fərqli zövqlü olurlar. Yeniliyə də daim açıqdırlar. İfaçı bizim müğənniləri şəxsən tanımasa da, səslərini çox bəyənir. Sizin ifaçılarla yaxın münasibətim yoxdur. Amma konsertlərdə, özəl tədbirlərdə yollarımız kəsişib. Onların çox gözəl səsləri var. Xüsusilə xanım ifaçılarınız çox qəşəngdirlər. Yeri gəlmişkən, Avrovizyon qaliblərimiz Nigar və Eldarı da çox bəyənirəm. Hə, Slivki qrupunun Karina Koksu ilə söhbətimiz burada bitir. Ümid edək ki, növbəti söhbətimiz Karinanın konsert proqramı ilə səfəri zamanı baş tutar. Maraqlı bir araşdırmaya rast gəldik. Görəsən, dünya ulduzları getdikləri məkanda onlara xidmət edənləri nə qədər çay pulu verirlər? İnanın ki, 50 min dollar verən də var. Maraqlıdırsa, izləyək. Fərqli-fərqli məkanlarda görünüb kameralardan qaçmağa çalışan, məşhurluqlarına görə cəmiyyət içərisində rahatlıqla gəzə bilməyən dünya ulduzlarının daha bir maraqlı tərəfləri ortaya çıxdı. Bilmək istəyirsiniz, məşhurlar getdikləri məkanlarda nə qədər çay pulu verirlər,
Maraqlıdır. Elə bizcə də maraqlıdır. Onda mütləq izləyin. Tanınmışların baş çəkdiyi lüks məkanların ofisantlarını danışdırsaq, onlardan razılıq eləyənlər də olar, narazılıq eləyənlər də. Çünki bəzi dünya ulduzları əli açıq olsa da, bəziləri simicliyi ilə seçilir. İstəyirsiniz onları yaxından tanıyaq. Başlayaq dünyaca məşhur futbolçu David Beckham-dən. Deyilənə görə, Beckham komanda yoldaşları ilə getdikləri bir bardan çıxanda $1000 çay pulu verir. Hollywood'un 27 yaşlı məşhur aktrisası Megan Fox isə getdiyi yerlərdə ona xidmət edən insanlara həmişə $20-dan çox pul verir. Fox bunu bir zamanlar özünün də içki dükanında işləməsi və çay pulunun nə qədər dəyərli olmasını bilməsi ilə əlaqələndirir. Çünki özü də bir zamanlar o çay puluna işləyib. Beyoncé və onun həyat yoldaşı isə New York-dakı bir restoranda onlara xidmət eləyənlərə $500 çay pulu veriblər. Musiqiçi Jay-Z'nin verdiyi məbləğ isə göz qamaşdırır. Musiqiçi bir dəfə Miami-dəki restoranlardan birində ofisantlara və qapıda duranlara nə az, nə də ki çox $50,000 paylayıb. Bizcə bu puldan sonra orada nə ofisant qalar, nə də ki qapıçı. Jessica Simpson New York'ta bir restoranda işləyənlərə $3000 verib. Aktyor Johnny Depp də əli açıq məşhurlardandır. O, Chicago'da restoranların birində yemək yedikdən sonra ofisantlara $4000 verib. Russell Crowe isə bir dəfə restoranda ofisanta $600 verib. Ayrıca barda işləyənlər üçün sürpriz olaraq bir mahnı da səsləndirib. Bunlar dünya ulduzlarının çay pulu idi. Az keçməz ki, bizim sənətçilər arasında da əli açıqları və simicləri müəyyən eləyərik. Görək bizim şou əhli getdikləri məkanlarda ofisantlara nə qədər çay pulu verirlər. Maraqlıdırsa, bizi izləməyə davam eləyin. Qafqazda lider olan Kristina xəz qalereyası Yunan, İtaliya, Skandinaviya xəz çeşidləri ilə aristokrat və incə zövqlü xanımların ixtiyarındadır. Kristina xəz qalereyası 2014-cü ilin yeni qış kolleksiyası ilə xanımları heyran edəcək. Belə, Kristina Xəz dünyasının baş sponsorluğu ilə bugünlük bu qədər. Sabah eyni vaxtda yenə görüşərik. Onda geyimə görə həmişəki kimi Elmlər metrosunun yaxınlığında yerləşən romantik mağazasına təşəkkürlər. Hələlik.